gazi, vay taslar kurbanay. Bu dalda malar gezer, kendimi dalar gezer. Ben yaram neylemişim ay baba, yar benden kenar gezer. Mənə görə, bəlkə elə çoxlarına da görə o həmişə xatirələrdə yaşayacaq biridir. Çünki nə qədər insan var, deməli ayrılıqlar da var olacaq. Əbədi ayrılığa oxunan şərqilər də elə ayrılığın özü qədər əbədi olacaq. Güya xoşbəxt olsa da əslində ağrılar içində qovrulan bir məmləkətin ilk ayrılıq səsi idi Yaqub Zorovçu. Əllərini tikanlı məftillər qanadan əzabkeş insanımızın içindən qopan İlk ayrılıq səsi idi Yaqubun ayrılıq şərqisi. Bu artıq bir millətin qanayan yarasının ayrılıq adlı həqiqəti idi. Təbii ki, Yaqub Zorovçu yaradıcılığı sadəcə ayrılıq mahnısı adında qalmamışdı. Daha neçə-neçə ifası və şirin ləhcəsi, kübarlığı ilə də sevilirdi Yaqub bəy. O, dünyanın ən çətin ayrılığından, vətən, yurt ayrılığından oxuyanda dövrün ən qəliz və ən ədalətsiz qanunları ilə idarə olunurdu bu xalq. Həmin məqamda Yaqub Zorovçunun oxuduğu ayrılığın sonunda bir vüsal ümidi də var idi sanki. Varlı bir ailənin güya xoşbəxt nökəri kimi görünən insanımız içində gizli bir ümidlə yaşayırdı. Zorovçu səsinin, Zorovçu ayrılığının gözəlliyi, sehri də elə bundaydı. Amma nə təəssüf ki, zaman gəlir və kəs susur. Çün mən gündə yatanda Azərbaycanın adı ilə yatırdım, gecə yatanda. Dedim adam kaş ola gedə Azərbaycana. Burada adam yoxdur, mən kimə oxuyum burada Almaniyada? Kaş mən Bakıda olaydım, hamı Azərbaycan, gedəydim orada oxuyardım. Bu arzu ilə, bu fikirlə, insan hansı fikirlə yatanda gecə istər istəməz ona bağlı bir yuxu görür. Bunları mən yuxuda gördüm ki, getmişəm Bakıya, orada konsert vermişəm. Bilirsiniz, ayrılıq o mahni məni o Azərbaycanda həm məşhur eləyib, həm sevdirib, həm mən xalqı sevmişəm, həm də xalq məni sevib və o yerinə düşdüm. Misal var, deyərlər, nə gözəl gündə öldü filan kəs, demək ki, özü də gözəl adamımış. Sentyabrın 14-ü koronavirustan dünyasını dəyişən Yaqub Zorovçu Bakının işğaldan azad olunduğu gün torpağa tapşırıldı. Müğənni bugünü çox sevirdi, çünki bu tarix onun uzun illər oxuduğu ayrılıq mahnısına vüsal nöqtəsi qoyan tarix idi. Güney boyda dağ, bütöv Azərbaycan boyda ürək, onu hamı belə tanıdı, belə sevdi. Dünyanın ən ağır dərdi, ayrılığı şərqisində böyük təsəlli hissinə çevirən Yaqub Zorovçu bugün son ayrılıq şərqisini oxudu. Həyat yoldaşı Aynur xanım Zorovçu deyir ki, o son nəfəsinədək Azərbaycana olan sevgi ilə yaşadı. Allah rəhmət eləsin Aynur xanım. Təşəkkür edirəm. Bəli, Yaqub bəy bütün qəlbi ilə, vücudu ilə, ruhu ilə Azərbaycan idi. Bir də sən yoxsan əzizim, bilirəm bu gecə. Dünyanın ən gözəl və ağrılı ayrılıq şərqisinin sahibi bu dünyadan köç elədi. Bir gün bu dünyadan köç etsək də arxamızca sürünən xatirələrdə yaşamağa davam edirik. Bu isə yaşanan ömrə verilən mükafat olur bəlkə.